Bura Göygöl Milli Parkıdır. Arxamızda görünən bu gözəl göl isə Göygöldür. Xatırlatmaq istəyirəm ki, Azərbaycanda hal-hazırda 10 milli park vardır. Bu milli parklar Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən yüksək səviyyədə qorunmaqdadır. Qeyd etmək istəyirəm ki, bugün, yəni 30 sentyabr 1139-cu ildə dəhşətli zəlzələdən sonra Göygöl və onun ətrafındakı göllər formalaşmışdı. Hal-hazırda Göygöl Milli Parkında, Göygöl ətrafında və digər gözəl yerlərdə ekoturizm fəaliyyəti üçün ekoturizm marşları təyin edilmişdi. Bütün dostlarımızı, ölkəmizə gələn qonaqları Göygöl Milli Parkının bu füsunkar gözəl yerlərini gəlib görmələrini istərdik. Və onlar üçün hal-hazırda Milli Parkda turizm fəaliyyəti üçün çox gözəl şərait yaradılmışdı. Hər birinizi Göygöl Milli Parkının bax bu gözəl mənzərələrini görməyə dəvət edirəm.